Assalamualaikum hörmətli izləyicilər, sizləri salamlayıram. İş günü yoxdur, hər kəs evdədir. Artıq uşaqlar üsyan edib çölə çıxıblar, bütün məhəllə həyətdədir. Bütün hamı VSB sürür, nə bilim, itin gəzdirir. Və biz də səhər tezdəndən çox gözəl hava var Virginia'da, olduqca gözəl hava var, qısa qol havası əsir. Tampa havasıdır və həqiqətən İnsanlar bu gözəl təbiətin mənzərəsindən, təbiətdən zövq almaq istəyirlər və ona görə çıxıblar uşaqlar çölə bayraq gəlsin. Və mən də fürsatdan istifadə edib dedim ki, sizlər üçün bir canlı açım. Yəni, həm məni canlı görəsiniz, həm Amerikadakı həyatı canlı görəsiniz. Baxmayaraq ki, buludda hava var, əslində səhər saat 10-dur. Və olduqca gözəl hava var, həqiqətən. Olduqca bugün gözəl hava var. Biraz Amerikaya, Washington'a daha doğrusu xas olmayan kiçik bir külək əsir. Halbuki bura küləkli yer deyil. Amma çox gözəl isti hava var. Və biz də bu havadan, bu gözəl vəziyyətdən istifadə edirik. Vallahi hər kəsin şansı var. Hamınızın şansı arzulayıram, bol şanslar arzulayıram. Çünki hələ ki, şükür Allah, Green Card'dan bağlı asıl bir dəyişiklik yoxdur. Və dünənki xəbəri yəni ki, oxuduz Amerika dövləti artıq 4 nəfər ailə başına $3000 pul ayırır. Qanun layihəsi hazırlanır, bax, tez bir zamanda qüvvəyə minəcək. Müzakirələr gedir ki, bu qanun layihəsinin mexanizmi, yəni kimlərə şamil olunacaq, vətəndaşlar mı, yoxsa Green Card sahibləri də, yoxsa vergi ödəyiciləri, yoxsa uzun müddət burada yaşayanlar mı, kimlər iş yararlanacaq, necə yararlanacaq, hansı dəyişikliklər olacaq. Bax, işte bunları müzakirə edirlər, bunu müzakirə edirlər. Yəni, qanun artıq hazırdır. Və eyni zamanda orta və kiçik sahibkarlara dövlət 1 trilyona yaxın pul ayırıb, 1 trilyon dollar kredit verəcək öz aşağı faizlərlə. Bir növ dövlət çalışır ki, hər vəcdən bu stresli, bu çətin, əsasən də kiçik və orta biznesə zərbə vurduğu biznesə, yəni işə insanlar yəni dəstək olsunlar, insanlar ondan az ziyandan çıxsınlar, belə deyək. Mən vətəndaşlıq almamışam, xeyr, təəssüf ki, hələ vətəndaşlıyam, çünki mən ümumiyyət 4 ildir Amerikadayım. Mən vətəndaşlıq almam, hələ var. Vətəndaşlıq almaq üçün gələn müəyyən müddət keçə. Təbii ki, azı 5-6 il Amerikada daimi Green Card-la yaşamalısan ki, vətəndaşlığa müraciət haqqın olsun. Ondan sonra müraciət eləyəsən. Yəni ki, o prosesi də bir yerdə canlı izləyəcək, mənlə bərabər paylaşacağım. Ki, o qismət olsa mənə təbii ki, indi. Çünki dünya dəyişir. Trump administrasiyası, ümumiyyətlə, miqrasiya qaydaları dəyişkəndir. Dəyişkəndir və bu dəyişkənliyin içində təbii ki, istər miqrasiya, istər insanlar istəyirlər ki, biraz ölkənin təhlükəsizliyini qorusunlar. Belə. Deməli, başqa hansı yola qalır? Başqa çox yol var, qardaşım. Yəni, bu yollarla bağlı mən mütəmadi olaraq danışıram. Yəni, tələbə kimi gəlmək olar Amerikaya. İxtisas artırma ilə gəlmək olar Amerikaya. Amerikaya gəlmək olar xüsusi imtiyazlarla, Amerikaya gəlmək olar mücad şəklində, Amerikaya gəlmək olar iş icazəsi ilə, iş icazəsi növləri var, hansı növ iş icazəsi ilə Amerikaya gəlmək olar. Amerikaya gəlmək olar investisiv kimi, Amerikaya gəlmək olar hansısa bir konferansın, tədbirin iştirakçısı kimi, o çox yollar var. Yəni, yüzlərlə yol var, əziz dostlar, yəni. Saymaqla bitməyiz. Siyasi sığınacaqla gəlmək olar Amerika. Amerika sosial sığınacaqlarla gəlmək olar. Amerikaya dini azlığı nümayəndəsi kimi gəlmək olar. Amerikaya cins azlığı nümayəndəsi kimi gəlmək olar. Amerikaya qaçqın kimi gəlmək olar. Çox yollar var. Çox, yəni daşıb qurtarmaq mümkündür. Bayram mübarək. Xəzər, mən də sənin bayramı təbrik edirəm. Elman, orada mebel ustaları qazanır, evlərə gəlib mebel yığan. Nəsə bu sənət həvəsim var, ora gəlsəm öyrənməyə. Öyrənim gəlsən daha göz olur. Əslində, Virginia'da ən işgüzar, ən belə pul qazanan işlərdən biri. Əslində, tüklərin əlindədir, bu mafiyadadır. Mebel işidir. Tüklər görürlər bu işi. Mebel, əslində, kukla mebelləri.
yığılmasıdır. Bir de şkafların zaten yığılmasıdır. Biz Amerika'da hamısı Citroen, yani yığılma bir şeyler olur. Biz kimi hazır şkaf almıyorlar. Bu işle məşğul olurlar. Yani ona göre yaxşı idi. Yani öğrenip gelsin tak göz olur. Ama burada da tabii ki öğrenirler. Yani müdürlə tapa bilərsən yer. Sən öğretsin. Ama iş tapmaq asandı o sahədə. 28 yaşın gec deyilmi? Xeyr, mən özüm 31 yaşında gəlmişim, gec deyilmi. Heç vaxt gec deyil. Mənim 40'dan çox yuxarı yaşında olan tanışlarım var ki, Amerika'ya gəliblər və artıq çox gözəldir həyatlarını qurublar. Çox, yəni, uğurlu həyat. İnsanın şəxsi keyfiyyətindən asılı. Yəni, 18 yaşında gəlib heç bir şey ola bilərsən, 40 yaşında gəlib böyük bir adam ola bilərsən. Yəni, sənin şəxsi keyfiyyətin necədirsə, o əsasdır. Əsas odur. Sizin də bayram, İradə xan, mən sizi təbrik edirəm. Çox sağ olun, təbrik üçün. Fairfax'dan Herondon arasında maşınla 25 dəqiqə yol var. 25 dəqiqə deməzdim, baxır günün saatına. Günün saatına. IT sənədi üzrə maaşlar necədir? IT sənədi üzrə maaşlar əladır. Əgər yaxşı IT sənətin varsa. Amerikada oxumaq, işləmə təcrübən olması şərtdir. Təbii ki, bunu da həll edirlər, bunun həlli yolları var. Və bununla belə ancaq, yəni bura gələndən sonra inşallah özünüz maraqlanıb görəcəksiniz yolları, hansıları necə edirlər. Yaxşıdır. Yəni saatına başlanğıc 25-27 dollardan, orta 40-50 arası, yuxarı isə 55-75 arası qazanır saatına dollar. Yəqin Amerika virus qurtarandan sonra viza şərtləri yumuşaldarlar, turizm gəlirlərini artırmaq üçün. Yəni açıq mən ağıllı idi əslində, açıq mən ümid edirəm, ümumiyyətlə Amerikada turizm və immiqrasiya qanunlarının şərtlərini yüngülləşdirəcəklər. Mənim şəxsi fikrimdir. Yəni mən belə düşündüm ki, belə olmalıdır. Çünki mənə gəlir ki, biraz da Amerika özü də buradan dərs çıxartdı bu işlərdən, bu baş verən hadisələrdən. Məncə olacaq, məncə azalacaqlar, narahat olmayın. Mən düşünürəm ki, bəli, azalacaq. Apartman, iki otaq kirayə baxırdı, hansı apartman, harada, ərazidə hansıdır. Ümumiyyətlə, kiçikdən yuxarı deyim, 1200 dollardan başlayır, yox, iki otaqlı 1400 dollardan başlayır, 2200-2600 dollara qədər ayı. IT sahəsi orada sıfırdan öyrənmək olarmı? Bəli. IT sahəsi sıfırdan öyrənmək olarmı? Mən IT sahəsi sıfırdan öyrənmişim. Və hal-hazırda da IT-də Amerikanın yaxşı şirkətlərinin birində, daha doğrusu ən yaxşı şirkətində IT-də çalışıram. Tampada düzdür, hal-hazırda evdəyik, çünki işlər bağlanıb. Amma yəni sıfırdan öyrənmək olar. Mən real, yəni sizin üçün təcrübə, eksperimentəm. Yəni bilin ki, olar, mümkündür. Mümkündür. Əsas məsələ inam olsun, istək olsun, qorxmayasınız, cəsarətli olasınız. Düzdür, xərc tələb edir, yəni ucuz deyil, biləsiniz. Sıfırdan öyrənmək üçün çoxlu zəhmət qoymalısınız. Həm maddi cəhətdən, həm mənəvi cəhətdən oxumalısınız, öyrənməlisiniz. Əsasən də dillə bağlı ən azından ifadə etməyə bacaracaq səviyyədə ingilisiniz olmalıdır. Bu olduqca vacibdir. Təcrübəniz olmalıdır. Yəni, nə təcrübəsi? Yəni, kəndinizi, özünüzü ifadə etmə təcrübəniz olmalıdır. Bu çox vacibdir. IT təcrübəsindən söhbət edirəm, özünüzü ifadə etmə təcrübəsindən danışıram. İnsanlarla çoxlu kontakta girin. İnsanlarla danışın. İnsanlarla ünsiyyətdə qurun. İnsanlarla ünsiyyətdə qurun. Amerika'ya gəldiniz, özünüzü qapatmayın. Okey, başa düşürəm, dindar olmaq istəyən ola bilər. Tanrıya qulluq eləmək istəyən ola bilər, adətənlər yaşatmaq istəyən ola bilər. Amma bu imkan, bu o deməkdir ki, siz özünüzü öz adətinizə qapatmalısınız. Başa düşdünüz, yəni artıq sizin özünüzün bir vəziyyətiniz olmalıdır. Yəni özünüz cəmiyyətə, əgər cəmiyyətə adaptasiya olmasa cəmiyyət sizi qəbul etmə. Cəmiyyətə qatılmağı, adaptasiya olmağı, cəmiyyətin bir hissəsi olmağı çalışın. Mübarizə eləyin, cəhd eləyin. Yəni Neçə öyrədilər? Baxır sizin öz şəxsiyyətinizdən, şəxsi çağınızdan asılı. Yəni, hər oxuyan mallar var ki, yəni, mən bugün 4 ay deyim, sən sabah 4 ay oxuyur, heç bir şey öyrənmə. Gəl deyəsən, deyəsən, Elman, bəs 4 ay demişsin. Deməli, sən üçün 4 ay yaramadır. Adam var, bizdə məktəbdə adam var idi, bir il gəlib getirdi, amma heç bir şey. Mən, məsəl üçün, 4 ay yarım, 5 ay bitirdim. Amma adam var, 4 ay bitirmişdir, mən 4 ay çox gözəldir, tez rahatlıq iştapdı özünə. Mənim məsələn, iş tapmağım bir aydan çəkdi, məsələn. Yəni, intervyularda özümü hazırlayana qədər. İndi o daha adaptasiya olmuşdu.
O sen ne kadar işe koyursan odur da. Yani özünüzü koymalısınız. Siz öz zamanınızı ayırmalısınız. Gününüzü ayırmalısınız. Vaxtınızı ayırmalısınız. Özünüzü ne kadar işe koyursunuz o vacibdir. Deliverlər bu koronavirusa görə yaxşı pul kazanırlar. Deyirlər indi düz söhbət. Yox. Əksinə mən deliverlərlə danışam. Olduqca az pul kazanırlar. Ya burada elə deyil. Bilmem harada necədir. Burada elə deyil. Aha, Bakıdan Amerika qitəsinə vizasız gedə biləcəyimiz ölkələr Venezuela, Ekvador, bir də deyirsən Kolumbiya olmalıdır. Görə Meksika. Məncə Meksika Azərbaycanlısına viza yoxdur. Bəli var. Meksika Azərbaycanlı burada ən çox yollardan biri, yəni hal-hazırda dəvə düşmüş yollardan biri. İşlər tək istər də ailə ilə bir yerdə Meksikaya gedirlər. Meksikadan viza ala bilməyən insanlar ən çox da ailə ilə. Çünki ailə ilə viza almaq çətin idi son zamanlarda. Ailə ilə viza Meksikaya gedirlər və Meksikada sərhəddə təslim olurlar, siyasi sığınacaq müraciət edirlər. Amma əlinizdə sənədləriniz, sübutlarınız, hansısa bir case olmalıdır. Başa düşürsünüz? Yəni bunu belə öz başına eləyə bilməzsiniz. Yəni bunu məsləhətsiz eləməyiniz məsləhət görmür. Bunu bir bilən adamla, bunu bir sırf sizə yönləndirə biləcək hüquqşünasla, işi bilən adamla danışın. Okay? Siz IT sahəsində proqramist yoxsa şəbəkə sistem sahəsində? Şəbəkə sistem sahəsində proqramist deyirəm. Amma proqram dillərini bilirəm, amma mən proqram dilində işləmirəm açıq. Orada yaşayan Azərbaycan qardaş bir maraqlı, həm gülməli söz dedi ki, koronavirus gələndən sonra, Amerikalılar VC-dən çıxandan sonra əl yumağı öyrəndilər, boş söhbətdir. Onu deyən Azərbaycanın özün, yəni kimdir, kəsiyyəti bilmirəm, amma çox təəssüf edirəm ki, özünü belə yuxarıda göstərir. Amerikanların tərbiyəsi də, əxlaqı da, mədəniyyəti də, gigiyenik şərtləri də, qaydaları da bizdən qat-qat üstündür. Bu cür yanaşmayın, bu faşist, özünü bəyənmişlik, özünü sevmişliyi yığışdırın, xahiş edirəm. Yəni, əsasən də bu cür belə ifadələrlə bizim cəmiyyəti, bizim milləti qaldırmır. Əksinə bizim millətin düşüncəsini, bizim millətin dünyaya baxışını aşağılayırsınız. Yəni, insanlar başqa cəmiyyətə, başqa mədəniyyətə hörmət eləməyən insan Amerikada nə işi var? Amerika cəmiyyətinə hörmət eləməyən, Amerika cəmiyyəti yuxarıdan aşağına baxan, yəni sən kimsə? 25% torpağın son 25 ildə işğal altında, hələ mən böyük Azərbaycandan danışmıram. Bu bir. İkincisi, yüzlərlə haqqı tapdalanmış insanların var, bir dənə səsin çıxmır, qorxundan isə ölkəndə bir dənə azadlıq sözünü qışqıra bilmirsən. Üçüncüsü, nə iqtisadi cəhətdən müstəqilsən, nə siyasi cəhətdən müstəqilsən, nə də bir hansısa bir müstəqilliyin var. Sən hansı millətdən danışsın? Amerika ilə, Amerikanlı ilə özüvü hansı qayda bir tərəziyə qoya bilərsən? Amerikanlı istədiyi an öz sözünü deyir. Əl yumur. Boş söhbətdir. Amerikanlar əllərini də yurdular, Amerikanlar özlərinə də qulluq eləyəndilər, Amerikanlar dişlərini də şey kimi dəqiqədə bir yuyanlardılar. Nə danışırsınız siz? Bunu kim deyir? Kimsə gedib hansısa bomujdan yaşayıb, onu özünə bomuj, öz tayı kimi bir bomuj tapıb özünə, o cür bomujdan yaşayırsa, o deməkdir ki, Amerikanın elədir. Yəni, belə şeylər yazmayın, xahiş edirəm. Yəni, mən də gələndə o cür düşüncələrdə, təəssüf ki, elə bir düşüncədə olan bir insanlardan edim ki, ha, bizim cəmiyyət, bizim əxlaq, xeyr əzif, özbək də gözəl əxlaqlıdır, qırğız da gözəl əxlaqdadır. Amerikanlısı da, Meksikanlısı da, heç kim pozğun deyil, heç kim çöldə özünü qoymayıb, heç kim əxlaqsız ayı deyil. Hindistanlı da çox tərbiyəli, çox səliqəli, çox əxlaqlı, onların yemək qaydaları, onların... Yəni, başa düşürsünüz, mən də televizyada hansısa bir Azərbaycan ucqar dağ kəndində yaşayış formasını göstərib, Azərbaycanlılar budur deyə bilərəm, bunu Azərbaycanlılardır deyə reklam eləyə bilərəm dünyaya. Yəni siz axı xətinizə deyər, deyəsiniz ki, mən Bakıda otururam, stol arxasında bizim süfrəmiz, salfetkamız, qaşığımız, nərbəkimiz, bizim gözəl qonaq qarşılama mədəniyyətlərimiz, bizim gözəl süfrə mədəniyyətimiz, yemək qaydalarımız var. Axı bu dağ kəndində hansı ucqar, heç bir savada olmayan insan bütün Azərbaycanı təmsil edə bilər. Yəni biz niyə bu cür düşüncəni yaşayırıq ki? Amerika dövlət quranda Azərbaycan hələ müstəqilliyi yox idi. Xanlıqlar bir-birinin təpəsini yarar. Amerika birləşib bir dövlət qurmuşdu özdə, mübarizəyə qalxmışdı, silahlı. Savaşırdılar işğalçılara qarşı. Eyni dildə danışılan bir, eyni millət, eyni dil, eyni irq, eyni dini icmanın qrupu olan üzvlər mübarizəyə qalxmışdılar. Üsyana qalxmış. Amma biz 200 il Rusiyanın əsarətində yaşadıq, bir dənə cıqqıltımız çıxmadı.
bir dənə üsyan olmadı. Neden? Hansı Amerika ilə bizi müqayisə edirsiniz? Amerika cəmiyyəti biz olmağımız üçün. Yəni biz bilirik də kimik. Məni danışdırmayın. O fasfaslı, pafoslu tarixləri yığıraşdır. Və biz tariximizdə utancdır bizim tariximiz. Bizim şəxsən tariximiz utanc tariximizdir. Bir dənə 1918, 20-ci ildəki qəhrəmanlıq sərnamımız var. Onu da özümüzün içində olan alçaqlar yıxdılar. Bugün də eyni şeylər yaşanmaqdadır. Hansı tarixdə, hansı Azərbaycan? Azərbaycan cəmiyyətini Amerikan cəmiyyətini müqayisə etdim, xahiş edirəm. İstənilən sahədə biz aşağıdayıq. Mən özümü sevirəm, öz millətimizi sevirəm, bayrağıma, millətimə, məni tanıyanlar bilir, canım qurban və bu dəyişməzdir. Mən uşaqlarım da Azərbaycanca danışır, evdə Azərbaycanla danışırıq, musiqilərimiz Azərbaycan musiqiləri, tərbiyə Azərbaycan tərbiyə. Çünki mən uşaqlarıma nəslimə imkan verəmərəm ki, kökündən çıxsınlar. Amma biz hamıdan üstünük, biz hamıdan tərbiyəliyik, hamı bizdən aşağıdır. Olmadı. Bu cür yanaşan insan Pirintusdan aşağı səviyyədə bir insandır, mənə görə. Ümumiyyətlə, faşizmin, diskriminasiyanın bütün sahəsi, bütün növ təzahürü. Mənim üçün, o insanın səviyyəsi Pirintusdan aşağı səviyyədir. Bir insan özünü, xas olduğu milləti, aid olduğu milləti, bütün millətlərdən, bütün insanlıqlardan üstün sayırsa, ayıb olsun. Bir kəlmə. Nəsə, mənə danışdırdınız. Piriustan, hər önce kesmişim, hansı Pirius bilmədim. Məndə Kanada'ya viza var 10 illik, amma nəyə görəsə USA gəlmək istəyirəm. Ya Kanada'dan da Amerika kesmək olar əslində, yəni o yolu açıq dəqiqin bilmirəm, amma olar. Mümkündür, sərhəddə gedib təslim ola bilərsiniz. Amma əlinizdə əsaslar varsa, qardaşım, yəni bunu belə deyirəm, gedib birdən təslim olarsan, sonra deyirsən ki, hiçbir şeyim yoxdur. Sizi deport edirlər. Yəni bunu belə oxda, bunu gərək əməlli başda danışasınız, başa düşdünüz necə, hüquqşünasdan. Viza məsələsi barədə danışdıq. Bəs viza müzev keçmək siyasi olaraq çıxmaq şərti ilə. Bu son aylarda Amerika gələnlər sadə və rahat yolu haqqında. Valla son aylarda Amerika gəlmək ümumiyyət çətindir. Bu ayrı bir mövzudur. Zaten vaxtım da yoxdur, az onu yəni indi yekunlaşdıracağam. Bunu ayrı bir zaman ayrı danışacağım sizinlə. Yəni bu iməni viza məsələsi. Azərbaycanın şəhərli rayonu bəyənmir. Hər şeyə göynə getmək var bizdə. Ya aşağı Azərbaycan şəhər rayonlar bir kəndin içində yaşayırıq. Bir kəndin içində. Bax bizim adicə bir dənə kənd xatirəmdən danışıram. Mən Masallıdanam əslən. Bilən bilir, bilməyən də bilsin. Bizim kənddə Musa Küçə kəndi var idi. Masallıya düz yaxın kənddir. Lənkəran yolunun üstündədir. Kənd iki yerə bölünmüşdü. Aşağı baş, yuxarı baş. Yəni adamlar bir-birlərini bəyənmirdilər. Siz nədən nə hansı kənd, hansı şəhər? Bir kənd. Yəni 10 dəqiqə o yana piyada getsən, 15 dəqiqə bu yana getsən kənd qurtarır ha. Kəndi iki yerə bölmüşdü. Aşağı baş, yuxarı baş. Və bir-birlərini bəyənmirdilər. Bir-birlərini aşağıdan, yuxarıdan baxırdılar ki, sən kimsən, sən filan yerdənsən. Bu tip. Bax, elə bizi bugünə qoyan, bizim tariximizdəki bu faciələrimizin bütün səbəbkarı bizim özümüzü bəyənmişliyimizdir. Biz özümüzü bəyəndiyimizə görə ermənilər ucuzdur. Çünki biz düşündük ki, erməni kimdir? Erməni qorxaqdır, tülküdür, vırdım, qaçdı. Hani? 20% torpağında oturub, bütün torpağı işğal edir. Azərbaycan xalqının başına atmadığı oyun qalmadı. Utanmadan deyirsən ki, erməni qorxaqdır. Qorxaq elə olar, qorxaq elə 25 vaxt torpaq. Qorxaq bizi, prosto özümüzü deyirik ki, Rusiya qoymur, Amerika icazə vermir, dünya qoymur. Bu böyük ölkələrin siyasəti. Qorxursan da, qardaş, deyən ki, qorxuram. Bunun başqa adı yoxdur. Bunu sən haistdən fırlat bu tərəfə, haistdən fırlat bu tərəfə. Bu nə, özü arxain, özü toxtadırsan. Nəsə. Çox təəssüf. Yaşayış üçün Kanada alın. Amma Kanada yaşamamış. Açıq mən bu suala cavab verəmərəm. Biraz mənə cavab verməyəm düzgün çıxma. Çünki mən heç Kanada yaşamamış bir insan. Mənə görə Kanada da yaşamaram. Çünki mən qışa nifrət edirəm. Qışı sevmirəm. Ona görə mənim üçün Kanada yox. Təbii ki, Amerika. Amma hansı yaxşıdır? Şərtlərinə görə Kanada daha yumuşaqdır. Açıq deyim sizə. Bir imigranta Kanada daha yumuşaqdır. Vətəndaşlığı tez zamanda alırsan, müəyyən mənada hüquqşünasdan təmin olunursan, xərclərin az çıxır, təhsil və tibbi orada daha ucuzdur və s. və ilaxır. Səbəblər çoxdur. Yəni, Amerika ilə müqayisə. Amerika ilə ən bərbad ölkədir. Yəni, bu şeylər saydığım şeyləri saysaq, Amerika bu şeydən bərbad ölkədir. Bunu biləsiniz. Mən azda Virginia'da yaşayıram, amma özüm yəni Florida'da işləyirəm. İndi həftə sonunda Florida'ya gedəcəm yenə. İşdən qədər, yəni artıq qayıtmalıyam öz yerimə. Görək də həyat mənə harad, sonra gedirəm. Amma əslində, həyatım Virginia'dadır. Yəni, evim, eşiyim, ailəm, uşaqlarım buradadır. Amma özüm işdən əlaqədar gedirəm. Şimali Kaliforniyada yaşamışam, indi Florida'dayam, amma sabah harada olacaq.